Salam, sən də buradasan? Bax belə dostlar, sonda yekundan bizim dostlarımız Cinema Plus və əsas da təbii ki Cinemazadənin çəkdiyi filmin soundtrackını səsləndirirəm sizə Dilarə Kazımovanın ifasında və dostlar düzdür, Kəklikotu filminin qala gecəsinə dəvət aldım müəyyən səbəblərdən təbii ki film çox gec başladı bu o demək deyil ki mən onlar Cinema Plus-a və onların komandasına qarşı neysə mənfi bir fikir söyləyirəm, yox onlar mənim dostlarımdır və orada olan hər kəs bilirdi ki, başa düşürdü ki, film çox gecikir, yəni premiera çox gecikir, bəlkə də gecikmir ha, yəni sadəcə, necə deyim sizə, bəlkə də hər şey vaxtı-vaxtında idi, sadəcə ola bilər ki, onlar biraz, belə deyə də bu prinsip var da, saat 7-də çağırırsan ki, saat 9-da gəlsinlər və bəlkə də, mən belə başa düşürəm ki, bəlkə də bu prinsipə, bu prinsip orada hər, belə deyə də, darmadağın olduğum. Niyə? Çünki qonaqlara saat 7-də deyilmişdi. Düşünün ki, qonaqların demək olar yarısı artıq 7-nin yarısı orada idi. Söhbət də Qala Gecə Elektro Hall-da oldu və çox əla idi hər şey. Çox super idi hər şey. Hən əsas da xoşuma gələnlərdən biri oldu ki, orada yer problemi yox idi. Yəni, harada istəyirsən otur. İstəyirsən qabağda otur, istəyirsən arxada otur. Fərq etməz. Popcorn pulsuz, içkilər, söhbət spirtli içkilərdən getmir təbii ki. Hər şey pulsuz. Təbii ki, bunlar hamısı bir kənara, bunlar daha çox vacib deyil. Daha vacib olan bir film idi. Düzdür, çox təəssüf ki, mən filmi həmin gün izləyə bilmədim. Çünki müəyyən səbəblərdən getməli oldum, amma nə olsun ki, 2 gün sonra getdim özüm, öz puluma, necə deyərlər, aldım bilet və baxdım bu filmə. Artıq ikinci dəfədir ki, baxıram, 2 dəfə baxmışam daha doğrusu və çox böyük zövq aldım bu filmdən. Kimlər baxmayıbsa, mütləq və mütləq yollanın Cinema Plus-a, Kəklikotu filminə baxın. Çox zövq alacaqsınız və çox bəyənəcəksiniz. Orada tək yumor, fiziki, yəni göstərilən yumordan ibarət deyil. Biraz orada beyin də işlətmək lazımdır, hər məqamı tutmaq lazımdır. Necə deyərlər, çox xoşuma gəldi dostlar. Gedin, vaxtınızı ayırın. Necə deyərlər, pulu ödəməyə dəyər. Necə deyərlər, hər... Qısası deyil, belə deyək də, yəni bu bir PR deyil, bu olan sözdür. Getsəz, siz bəyənəcəksiniz 100%, 100% və 100%. Gedin dostlar, gedin baxın. Mütləq digər Azərbaycan kinolara da, onlara da gedin baxın. Yəni hansı daha sizin zövqünüzdədir, sadəcə mən bu filmi izləmişəm deyə baxıram, deyə məsləhət görürəm. Digər filmləri də gedib baxdıqda mütləq onlara da sizə məsləhət görəcəm. Bəzi məsləhət görmədiyim filmləri deməsəm yaxşıdır. Amma demək olar ki, yoxdur. Bir kinoya baxmışdım ki, onda çox heyfsiləndim ki, 2 saatimi boş-boşuna itirdim. Yəni, elə bil ki, 2 saat həyatımdan getdi. Boşa getdi, heç nəyə getdi. Yəni, 2 saat elə bil, 2 saatlıq dünyanı dəyişdim, gəldim. Və nədənsə, bir yuxum da gəlmədi ki, yatım. Səbr edib gözləyirdim ki, görək baxaq bu kinonun axırı necə olacaq. Amma elə bil, bir klinik ölüm keçirdim. Getdim, gəldim. Yəni, bu pisləmək deyil, bu sadəcə yenə sözün düzüdür. Yəni, bu rejissorlar, aktorlar falan, operatorlar əziyyət çəkməsinlər. Axı, əziyyət çəkirlər. Nəticədə bir iş çıxartmaq lazımdır. Ona görə də, hər halda. Dostlar, gecəniz xeyrə qalsın. Özünüzə yaxşı baxın. Əslində, bugün bir az gec gəlmişdim efirə deyə. Bir az da artıq oturdum efirdə. Yəni, saat 10-dan 1-ə qədər olmalı idim, amma 11-ə qalmış efirə qoşuldum deyə. Saat 10, daha doğrusu 2-yə qalıb. Düz 14 dəqiqə, məndə belə göstərir vaxt. Hər halda əminəm ki, bugün əminəm, çünki çox maraqlı mahnılar səsləndi, ardıcılıq çox əla idi. Tamaşaçıların istəkləri bugün, necə deyərlər, super idi və hər zamanda belə olsun, hər zamanda bu cür olsun. Düzdür, müəyyən istəkləri biraz balanslayıram. Hansı mahnı artıq səslənirsə onları səsləndirmirəm, artıq hansı səslənməyibsə çalışıram onları səsləndirim. Yenə də əminəm ki, siz bugün zövqlü bir efir izlədiniz. Mən sizinlə artıq sağolaşıram, gecəniz xeyrə qalsın, sabah bazar günüdür, sabah hər kəsə xoş istirahətlər arzu edirəm, qəşəng dincəlin, yuxunuzu alın, kimlər sabah işləyəcəksə mən işləməyəcəm,
Onlara yaxşı bir iş günü arzu edirəm və bu gün saat 8-də dostlar. Soyuq əllər istəyirək xeyriyyə yarmarkası bilirsiniz ki, artıq bir aydan artıqdır ki, keçirilir və o yarmarkaya mən dəvət aldım artıq illəri saymayacağım neçənci ildir ki artıq, amma bu sezon necə deyərlər artıq 2 dəfə çıxış eləmişəm, bugün 2-ci dəfə idi, sağ olsunlar ki dəvət edirlər, biz də təbii ki gedirik, böyük həvəslə çıxış edirik, sabah da inşallah sabah saat 8-də kimlər hal-hazırda məni izləyirsə, dinləyirsə, sabah hər kəsi Nizami küçəsində yerləşən, bax bu yarmarkaya dəvət edirəm, gəlin. Nərgiz fondunun təşkil etdiyi bax bu yarmarka, gəlin, gəlin siz də əylənin, zövq alın, orada dallı yəni yeməklər var, onlardan da ala bilərsiniz, orada müəyyən aksesuarlar var, onlardan da ala bilərsiniz, hədiyyə edə bilərsiniz və digər çox maraqlı bir necə deyərlər domiklar var, uzun söz olmasın, oradan da neysə hədiyyə ala bilərsiniz və gəlin, ulica Targovaya deyilir, yəni normalda çoxu hal-hazırda ona Targovu deyir. Hətta Targovu Street də deyilənlər var. Yəni necə də onu deyirlər. Hər halda neysə. Amma Nizami küçəsi desəz daha yaxşı olar məncə. Daha səliqəli olar. Nəinki Targovu. Dostlar, neysə. Gecəniz xeyirə qalsın. Özünüzü yaxşı baxın. Sabah saat 8-də orada olacağım. Gəlin. Sabah aparıcı kimi deyirəm, yeri gəlmişkən, ifaçı kimi səhnədə iştirak edəcəm, çıxış edəcəm. Vaxtınız olsa gəlin, yaxşı həm istirahat edin, şəhəri gəzin, dincəlin, həm də təbii ki izləyin. Yaxşı mahnılar dinləyin. Necə ki hal-hazırda sizdən, bayaq bir tamaşaçı istədi ki, Balkan üslubda mahnıları daha çox bəyənirsən, bəli, bəyənirəm. Və bir mahnı da bizim üçün səsləndir, dinləyək. Mən nədənsə bu mahnını seçdim, çünki çox dinamik bir mahnıda, çox böyük bir dinamika var, çox böyük bir enerji var bu mahnıda. Və baxmayaraq ki, gecədir, artıq yatmağa doğru gedirsiniz, bəlkə də, amma bu mahnını dinləyəndən sonra əminəm ki, çox böyük enerji toplanacaq sizdə, biləm, yatan yatacaq, yatmayan da bəlkə neysə bir ağında bir təb gələcək, neysə bir işlə məşğul olacaq. Necə ki, mən gedirəm evə, neysə yadıma düşür və bir də ayılıram ki, səhər saat 6-dır və ya 7-dir. Yəni, bu da mənim üçün normaldır. Belə, vəsə, artıq 5-ci dəfədir ki, uzun sözlə olmasın, yenə də vəsə dedim. Sağolaşıram, özünüzə yaxşı baxın, inşallah sabah şəhərdə olsanız, xəbir edin, çəkin, video çəkin, paylaşın. Və məni də orada qeyd edin. Olmasa birinci gün yəqin ki, inşallah efirdə görüşəcək. Gecə səhəri ayrı gəlmişkən, mənim deyəni ki, bizim, əstəğfurullah, mənim desəm biraz böyük. Biraz böyük kimi səsləndi, amma bizim, yəni söhbət may videodan gedir. Daimi izləyicisi və daimi yazarı, düzdür, efirə yazmır, mənə yazır. Kim hal-hazırda efirə izləyir, bilirsiniz. İki, bastalama damarını. Rəhim rəhimli. Rəhim, salamlayıram efir vasitəsilə. Bu mahnı maşallah partladır. Maşallah. Yaxşı, Balkana birazına qulaq asaraq. Qoy buna qulaq asaq. Belə, dostlar. Neçənci dəfədir artıq? 7-ci deyəsən, deyib yoxdur. 7 yaxşı rəqəmdir, uğurlu rəqəmdir. Belə, sağ olun, gecən seri qalsın. 1, 2, bastalama damarın. Qaralda qaralda qanının, qırma qanadının, bastalama damarının.